yaxşı analiz eləyəcəksiniz? Bilmirəm, Vaşinqton hansı, görüşü ilə bağlı. Bilmirəm, siz bilmirsiniz, gücümüz çatan qədər. Təxminən 2 gün bundan əvvəl Vaşinqtonda Azərbaycan və Ermənistan Xarici İşlər Nazirlərinin görüşü başlayıbdır və əvvəlcə dedilər bu bir müddət davam edə bilər, sonra dedilər 3 gün, sonra da deyirlər 4 gün. Amma paralel olaraq çox maraqlıdır ki, bu günlərdə deməli Rusiyanın Xarici İşlər Nazirinin sözçüsü Mariya Zaxarova məlumat veribdir ki, deməli orada da, Rusiyada da, Moskvada da üç tərəfli görüşlər gözlənir. Sanki Vaşinqtonda gedən proseslər bunlara bir təkan verir və dərhal oradan gələn kimin Moskvaya gedəcəklər. Və bir məqam da var ki, məsələn, bu günləri həm də bir başqa bir siyasətçi də bildirib ki, ümumiyyətlə, ermənilərin heç vaxt onlara yəni, etibar etmək olmaz. Yəni, əgər etibar etmək olmazsa o baxımdan, nə üçün biz Vaşinqtona gedirik, danışıqlar aparırıq, təzən qayıdır hələ öz ölkəsinə və təzdən gedirik Moskvaya, yenə də ermənilər sözlərinin üstündə dayanmayacaq. Əgər belə qeyri-ciddidirlərsə. Yəni, bu proses bizi hara aparır? Yəni, ümumən götürsək və sualınızın axırıncı hissəsindən başlasaq, Azərbaycan 44 günlük savaşda qalib gəlib, torpaqların əksər hissəsini işğaldan azad edibdir və bugün Rus soldatları ilə erməni separatçılarının nəzarətində olan torpaqların da hüquqi cəhətdən Azərbaycan torpağı olduğunu bütün dünya qəbul edir bugün. Ona görə də Azərbaycan üstün vəziyyətdədir və Azərbaycan maraqlıdır ki, sülh müqaviləsi olsun Ermənistan ilə Azərbaycan arasında, münasibətlər normallaşsın, sərhədlər dəqiqləşsin, demarkasiya və delimitasiya və demarkasiyadan sonra sərhədlər müəyyənləşsin, Zəngəzur yolu açılsın və s. məsələlər həll olunsun ki, rahat şəkildə Azərbaycanın problemləri həll edilə bilsin. Azərbaycanın Türkiyə ilə, dünya ilə əlaqələrini güclənməsi üçün, inteqrasiyası üçün əlavə imkanlar yaradılsın. Bu, Azərbaycan maraqlarına cavab verir. Əslində qalsa, bütün bunlar Ermənistanın da maraqlarına cavab verir. Sadəcə olaraq, Ermənistan o son yüzillərdə uydurulub onlara ötürülmüş və ermənilərin özündə inandığı o xülyalara görə Böyük Ermənistan haqqında, bütün ətraf bölgələrin tarixi Ermənistan olması haqqında, erməni xalqının müstəsna hüquqları haqqında xülyalar, xəyallar, miflər dünyasında yaşadıqları üçün erməni cəmiyyəti hələ bunu tam qəbul edə bilmir ki, Azərbaycanla və Türkiyə ilə münasibətlərin normallaşması bəlkə də ən çox Ermənistanın özünə lazımdır. Ona görə proses uzanır. Ancaq buna baxmayaraq, Azərbaycan təbii ki, sülh cəhdlərini, münasibətlərin normallaşması cəhdlərini davam etdirməlidir. Bu, Azərbaycanın maraqlarıdır, amma eyni zamanda başqa dövlətlərin də maraqları var. Və təəssüf ki, 44 günlük savaşda Azərbaycanın tam qalib gəlməsinə Rusiya imkan vermədi və 2020-ci ilin 10 noyabrında o bir növ Ermənistanın kapitulyasiya sənədi əvəzinə üçtərəfli bəyanat imzalandı və Rusiya bütün prosesi öz nəzarətinə götürməyə çalışdı. Ancaq aydın məsələdir ki, Rusiya bu bölgədə sülh olmasını istəmir. Rusiya Ermənistan ilə Azərbaycan arasında problemlərin həll olunmasını, aradan qalxmasını istəmir. Ona görə ki, o həll olunsa orada Rusiyanın, istər o soldatlarının Azərbaycan torpağında, hərbi bazasının Ermənistanda yerləşməsinə ehtiyac qalmayacaq. Ümumiyyətlə, Rusiyanın Cənubi Qafqazda iştirak eləmək üçün bəhanələri xeyli dərəcədə aradan qaldırılacaq. Və ona görə də Rusiya problemin həllində maraqlı deyil və bu iki il yarımda, iki il yarım ərzində bir tərəfdən Ermənistandakı revanşist qüvvələr, buradakı separatçı qüvvələr və müəyyən xarici qüvvələr imkan vermədilər proses sürətlə geçsin. İkinci variant kimi Brüssel-Praga danışıqları ortalıqda var idi. Orada da ümid verici bir proses gedirdi. Amma orada da Macronun məsələyə müdaxiləsi və məsələni bölgədə sülhə, əminəmanlığa nail olmaq istiqamətində yox, Fransanın bu prosesləri müdaxilə imkanlarını artırmaq üçün istifadə etmək istəməsi əlavə gərginliklər yaratdı və o prosesində irəli getməsi çətinləşdi. Və xatırlayırsınızsə, burada söhbətlərdə qeyd edirdik biz sizdən ki, bu situasiyada Vaşinqton, Amerika Birləşmiş Ştatları təşəbbüsü ələ keçirdi.
Ve indi müxtəlif şərhlər olur. Xüsusən də Rusiyadan, Moskvadan verilən şərhlər belədir ki, Amerika Birləşmiş Ştatları niyə məsələyə qarışır, niyə müdaxilə eləyir? Bu müstəsna olaraq üç tərəfli bəyanat əsasında üç ölkə arasında həll olunması məsələlərdir. Söhbət güya Rusiyadan, Ermənistandan və Azərbaycandan gedir. Rusiya buna çox qəzəblənir. Ancaq biz zamanında demişdik ki, Amerika Birləşmiş Ştatları burada sülhün əldə olunması, sovetliyin əldə olunmasına maraqlıdır. Doğrudur, Amerika Birləşmiş Ştatlarında da erməni pərəst qüvvələr var, diaspora var, lobby var, bəzi kongresmenlər və senatorlar erməni pərəst mövqədən çıxış edirlər və s. Ancaq obyektiv olaraq Vaşinqton burada sülhün, əmin-amanlığın, sabitliyin olmasını istəyir. Təsadüfi deyil ki, o zaman müharibənin gedişində də Amerika Birləşmiş Ştatları özünü kifayət qədər səbirli, təmkinini aparırdı. Yadınızdadırsa, mən deyirdim ki, Azərbaycanın öz sərhədlərini, İranla sərhədlərini erməni-rus işğalından qurtarmasında ən çox maraqlı olan mərkəzlərdən biri, bəlkə də birincisi Amerika Birləşmiş Ştatlarıdır. Çünki o sərhədlərin Rus-erməni işğalında altında olması İranın da mövqeyini gücləndirirdi və İranın bu ətraf bölgələrə, regiona mənfi təsirin artmasına imkan verirdi. Ona görə də Amerika Birləşmiş Ştatları pressin bu istiqamətdə getməsini müsbət qarşıladı və indiki halda da aydın şəkildə görünəndən sonraki Rusiya sülhdə qətiyyən maraqlı deyil, Fransanın yersiz müdaxilələri Avropa xəttiylə bu prosesin irəli getməsini ləngidir. Ona görə də Amerika Birləşmiş Ştatları fəallığını artırdı və indi ən bu prosesin ən önəmli mərhələsinə gəlib çıxmış Vaşinqton görüşləri gedir və ilk dəfədir ki, bu görüşlər əslində sadəcə olaraq görüntü xatirinə aparılmır. Sadəcə hansısa bir günlük bir nəticə əldə edib, bir uğurlu bir bəyanat vermək üçün aparılmır. Olub belə Moskvada da buna cəhd edib Moskva, Brüsseldə də Avropa Birliyi çalışırdı ki, prosesin irəli doğru getdiyini qeyd edə bilsin, onların da müəyyən obyektiv maraqları var burada. Burada isə tamam başqa situasiyadan söhbət gedir. Hansısa bir son nəticəyə çatmasa da bir keçid mərhələsinə çatmaq nəzərdə tutulur. Ona görə də faktiki olaraq bir həftə müddətində danışıqların davam etməsi nəzərdə tutulub. Amerika Birləşmiş Ştatlarının dövlət katibi bir neçə dəfə Azərbaycanın və Ermənistanın Xarici Nazirliyindən ayrılıqda da, birlikdə də görüşüb, proseslərdə iştirak edib və qeyd edilənə görə sabahki görüşdə də iştirak etməlidir. İntensiv danışıqlar gedir və Amerika Birləşmiş Ştatlarının təsiri altında Ermənistanın da razılaşacağı tərzdə müəyyən addımlar atılır. Bəzi ekspertlərin media mənsublarının rəylərinə görə hazırlanan sənədin adı da artıq bəllidir ki, bu Ermənistan və Azərbaycan arasında münasibətlərin normallaşdırılması sazişi adlanan bir layihə üzərində iş gedir. Əsas prosesi ləngidən amil ondan ibarətdir ki, Ermənistan həmin sənəddə Qarabağla bağlı, onların uydurma dağlıq Qarabağa dediyi bir formatda ad keçməsindən və o məsələnin güya beynəlxalq iştirakla müzakirə olunmasına nail olmağa çalışır ki, sənəddə o barədə bir qeyd olsun, müddə olsun. Azərbaycan tərəfdə buna qətiyyən razı deyil və haqlı olaraq razı deyil, çünki bu Azərbaycanın daxili məsələsidir. Və bu məsələdə mənə elə gəlir ki, həllini tapacaq və sülh sazişi təbii ki, hələ yetişməyib, ancaq hansısa bir ciddi bir sənəd orada qəbul olunacaq. Mən düşünürəm ki, bu dəfə bunun qəbul olma ehtimalı çox yüksəkdir. Amma elə yeri gəlmişkən, elə sözü unutmamış bir məqamı da deyim ki, bu saatı Azərbaycan da, Ermənistan da çox diqqətli olmalıdır. Çünki məhz o ilkin nəticənin əldə ediləcəyinə görə, edilmə ehtimalının çox yüksək olduğuna görə, Moskva bu bölgədə hər cür təxribat törədə bilər.